Salam dostlar, hər vaxtınız xeyir olsun. Bu şəxsi tanıyın. Mənim dünənləri Xocalı soyqununa bağlı ziyarətə gələnləri lentə alarkən, sizlərlə canlı yayın paylaşarkən bu şəxs Azərbaycan Respublikasının qanunlarına hörmət etməyərək peşə fəaliyyətimə mane olub, üstümə hücum çəkib, yumruq atıb üstümə. Mən bununla bağlı Xətai rayon polis idarəsinə müraciət etmişəm. Xalq hazırda ekspertizadan keçmişəm və ictimaiyyət arasında nüfuzuma xələl gətirməyə cəhd göstərən Əli Kərimli yanında ətrafında birləşən bu şəxs heç bir qanunlara riayət etməyərək, insanların içində üstümə hücum çəkərək öz peşə fəaliyyətimlə məşğul olmaq əvəzinə dünənləri mənim, deməli 26.02.2020-ci ildə saat 14.15 radələrində üstümə hücum çəkib və adiyyatı üzrə Xətai rayon polis idarəsinə şikayət etmişəm. İnşallah təfərrüatla geniş ictimaiyyətə məlumat verəcəm. Təşəkkür edirəm, minnətdaram sizə. Və bir daha ona bildirmək istəyirəm, Təzəxan özünü xan sayır. Amma ay Təzəxan, unutma, bizim dövlətdə xan konstitusion qanunlarımızdır. Sağ olun, salamat qalın dostlar, Allah sizi qorusun.